Paytaxtımızda keçiriləcək 4-cü Bakı Beynəlxalq Humanitar Forumu çərçivəsində ölkəmizə səfərdə olan Bulqaristan, Almanya, Koreya Respublikası və Vietnamdan olan nümayəndə heyətləri Bakı Dövlət Universitetində olublar. Bulqaristan Elmlər Akademiyasının prezidenti Stefan Vodiničarovun və Almaniyanın Max Planck Xarici və Beynəlxalq Cinayət Hüququ İnstitutunun direktoru Hans-Jörg Albrecht'in rəhbərliyi etdikləri nümayəndə heyətləri ilə görüşdə Bakı Dövlət Universitetinin rektoru Abel Məhərəmov rəhbərliyi etdiyi Ali Təhsil Ocağının son illərdə əldə etdiyi uğurları, yeni elmi tədqiqat mərkəzləri, müasir laboratoriyalar haqqında məlumat verdi. Bildirdi ki, alimlərimizin tədqiqat əsərlərinin dünyanın aparıcı jurnallarında çap olunması və digər uğurları Bakı Dövlət Universitetinin dünya universitetlərinin reyting cədvəlində xeyli irəliləməsi ilə nəticələnib. Çıxış edən qonaqlar da Bakı Dövlət Universiteti ilə əməkdaşlıqda maraqlı olduqlarını bildirdilər. Sonda Bakı Dövlət Universiteti ilə Bulqaristan Elmlər Akademiyası və Almaniyanın Max Planck Xarici və Beynəlxalq Cinayət Hüququ İnstitutu arasında əməkdaşlıq sazişi imzalandı. 4-cü Bakı Beynəlxalq Humanitar Forumu çərçivəsində Bakı Dövlət Universitetinin rektoru Abel Məhərəmov, Koreya Respublikasının Hankuk Xarici Dillər Universitetinin prezidenti Kim Min Chulun rəhbərliyi etdiyi nümayəndə heyəti ilə də görüşdü. Görüşdə qonaqlara universitetin yaranma və inkişaf tarixi, bu təsir ocağının beynəlxalq əlaqələri haqqında məlumat verildi. Bakı Dövlət Universiteti ilə Koreya Universitetləri arasında səmərəli əməkdaşlıqdan bəhs edən rektor bu ölkənin Hankuk Xarici Dillər Universiteti ilə münasibətlərin daha da genişləndirilməsinin əhəmiyyətini qeyd etdi. Kim Min Chul universitetlər arası əlaqələrin inkişafında maraqlı olduqlarını bildirdi. Ali məktəblər arasında əməkdaşlıq müqaviləsi imzalandı. Vietnamın sabiq Elm və Texnologiya Nazirinin müavini Bakı Dövlət Universitetinin məzunu Nguyen Vu Cai ilə görüşdə də əməkdaşlıq məsələləri müzakirə edildi. Daha sonra qonaqlar universitetdə təhsil və təcrübə üçün yaradılan şəraitlə tanış oldular. Pərvanə İmanova, Elşad Həsənli, Gövhər Eybətli, Xəbərlər.